Dostlar, hamıya salam. Deməli, yeni vloga başlayırıq. Və mənə yadınızdadır ki, hədiyyə gəlmişdi xaricdən. Bunu hələ də açmamışam. O birisi kremi alsın ki, göstərmişəm. Artıq bitirdim. Dedim bunu açaq. Deməli, yeni baxımım. Burada tonerdir, serumdur, eye cream, göz kremidir. Burada adi kremdir, yalan demirəmsə, bəli. Çox qəşəng və şirindir. Təmizləyici vasitə. Hamısını oxuyacağım, baxacağım necə istifadə eləmək lazımdır. Hər şey çox o qədər şirin görsənir ki, bu haqda da danışacağım. Kimlər ki məndən soruşurdu ki, hansı kremdən istifadə eləyirdim. Nə pis ki, qutarıb, həqiqətən möhtəşəm kremdir, möhtəşəm. Mən bunu Bakıda tapa bilsəm alacağım. Prosta yeni oxuda keçdim. Yəni göstərdim sizə, baxaq necə olacaq, onu da deyəcəm. Bu möhtəşəm idi, möhtəşəm. Dostlar, hamıya salam. Nanula SMR kanalına xoş gəlmisiniz. Mən ümumiyyətlə bir aydan bir, 2 aydan bir qaş ustasını çağırıram ki, qaşımı alsın. Çünki yəni alır, sonra mən ona uyğun olaraq öz qaşımı rahat ala bilirəm. Amma qaş almaqdan zəhləm gedir. O qədər ağrıyır ki, məncə videoda üzümü görə bilərsiniz. Həqiqətən dözümüm yoxdur. Hər şeyə dözə bilirəm. Hər ağrıya dözə bilirəm. Amma iminə qaş almaq mənim üçün elə bil dəhşət bir şeydir. Siz ümumiyyətlə nə ilə alırsınız? Sapla alırsınız, yoxsa pinsetlə alırsınız. Bəziləri bilirəm ki, lipuçka ilə alır. Sadəcə məndə üzdə qızartılar olur deyə mən ala bilmirəm. Daha doğrusu qaşımda. Ona görə mən ən normalı sapdır. Ümumiyyətlə isə ancaq lazerə gedirəm. Yəni bunun haqqında danışmışdım onsuz da ki, yeni bir şey deyil. Və eyni zamanda həmişə kimi momentdən istifadə eləyərək xahiş eləmək istirdim ki, takip atasınız və like eləyəsiniz. Çünki mən əziyyət çəkirəm, günlərlə sizin üçün vlog çəkirəm. Sadəcə sizdən nə gedir? Bir dənə knopkaya basıb like edəsiniz və takip atasınız. Mənə dəhşət çox xoşdur. Həqiqətən sevinirəm ki, gündən-günə likelar artır və siz çoxalırsınız. Bu məni çox xoşbəxt eləyir. Dostlar, mama alış-verişdən gəlir. İndi açacağıq alış-verişə nələr alıb və üstəlik bu salfetkalar. Dostlar, deməli bu tualet kağızıdır. Biz həmişə papini alırıq belə. Bilmirəm nə qədər bəs eləyir. Burada üzüm, gilas, yavalı və axır vaxtı belə yaşıl almalardan alırıq. İnanmıram ki, bu maraqlı olacaq. Bu aptekdir ya da bilmirəm, burada göstərə biləcəm ya yox. Ancaq aptek deyil. Burada bref tualet üçün biz həmişə bunu istifadə edirik. Çünki onsuz biraz çətin məsələdir. Mama belə dızdanatdan istifadə edir, Garnier'in. Mən fıs-fısdan istifadə edirəm. Göstərmişdim sizə Nivea. Mama ancaq belə istifadə edir həmişə. Qol altında problem var ona görə. Periki saldım, amma dərmanları göstərmək istəmirəm, bilmirəm. Burada qəbul edəcəklər ya yox. Nəysə, aptekdə 20 manat xərclədi. Və üstəlik bu brefi də yəqin aptekdən almayıb, hardan salıb. Biz ancaq mərcan toyuqları alırıq. 2 dənə mərcan toyuqdur. Burada 2 ədəd yazılıb. Dana qovurmalıq tikə 20 manat 52 qəpik elədi. Dana döş sümüyü 15.94 elədi. Belə paçka. Biri 1 kilo 164, biri 1 kilo 98 və toyuğun döşəti 11.94'dür. 1.238 qram. Burada nədir bunu? Burada hansısa bulkalardır. Bir ev bulkasını deyəsən. 90 qəpik eləyib. Burada mama sevir bunları. Mən hərdən yeyə bilərəm. Krekerlər, belə hərflər. Topun 3 dənə belə sirkilərini çox sevirik. Bir dənə soyuducuya qoyum. Mən şəxsən onu çox çayla sevirəm. Ankara'nın belə makaronları, Ankara'nın belə ulduz sup eləyirik. Bir dənə də top. 4 dənə aldım mama. Mamanın sevdiği bu karamel 4 manat 80 qəpik elədi.
kəsmi mənə alıb, mən sevirəm. Nənəgil belə tüşeniyə sevirlər, yubileyini keçən dəfə almışdım, o Bravo'da daha doğrusu yadınızdadır. Mənə deyirlər hansı xlebistlərdən yeyirsən, budur. İmminə mənim sevdiyim pşeniçlə rjınlıya, ancaq rjınlıya. Deyimiz pendir Brest-Litovsk. Şükür Allaha bu smetan ən sevdiyim Brest-Litovsk. Bu günləri elə belə yiyəcəm, daha onu axşam oturub xlebsi ilə yiyəcəm. Yəqin ki sizə vlogda da çəkərəm. Ölürəm elə yeməkdən ötürü, o ölürəm o smetan ötürü. Və kefir. Ən sevdiyim kefirlərdən biridir. Çox dədlidir. Çox dədlidir. Nənəmin sevdiyi babuşka, nənə tumu. Elə nənə burada şəkli var, nənənin şəkli. Belə salfetkalar. Sanın belə salfetkaları. Bizdə orqanayzer var, ora qoyuruq. Papinin yaş salfetkaları həmişə istifadə edir. Telefonu silmək üçün, nəyisə silmək üçün özünüz bilirsiniz. Bir dənə salfetka çıxır, hər şey silinir. Bu hamam otağına pıs-pıs. Çox qəşəng ətri var, ölürəm onun üçün. O iyrənc var, nə bilim, dəniz ətri, nə, adam boğur. Burada elə bir şey yoxdur. Yəni, məsləhət görürəm onu almağa. Günəbaxan yağı ancaq bundan istifadə edirik. Zalatoya solnuşka. Mama mənim üçün qarniyer aldı, minsilərlə. Ən, yəni, gözəldir də. Yəqin ki, çox insanlar istifadə edir makiyaj silmək üçün. Və diş pastası Splat. Ancaq Splat istifadə edirəm. Bilmirəm ki, necə. Dişi ağardan damağa ən yaxşı olan Splatdır mənə görə. Yəni ən azından mass marketdə, Bravo'da, Arazda falan olanların içində deyirəm. Yəni professional söhbətindən getmir. Deməli çek çıxdı 147 manat 20 qəpik. Mama 160 verdi, 147 20. Mənə deyərsiniz, yaxşı çəkdi, normaldır sizə görə, yoxsa elə bil heç nə alınmayıb? Şey göstərmək istirdim. Yəni tam adı deyə bilmirəm, oxuyarsınız. Başa düşürsünüz də nəyə görə YouTube'da blok məsələsi var. Dayımdır, sizə göstərmək istəyirəm. Düzdür, burada soyadı səhvdir, Əskərovdur. Yəni demişdim ki, mamanın qız soyadı Əskərovadır. Dayımdır burada. Dedim sizə kitabı göstəreyim. Bir dənə də şəkil. Dayım burada. Yəqin ki görürsünüz. Göstər ata, göstər. Barmağınla göstər. Hardasan, göstər. Hə, dayım buradadır. De, burada da yenə dayım. İstədim, görsədim. O da olub. Bildiniz də harda. Tam deyə bilmirəm. Burada da soyadını düz yazıblar. İstəsəz saxladıb oxuya bilərsiniz. Çox maraqlıdır. Pram onların hekayəsi haqqında yazılıb ki, necə idi. Yəni, buydu dayım. Prosta bilmirəm, oxuya bilmirəm, haqqım var, yoxdur. Bu vərəqində və bu vərəqində, yəqin ki bu tərəfində də var, indi baxacağım. Burada uca adını, soyadını düz yazdılar. Temudan raspakovkalarımı göstərmək istəyirəm. Məhsullar sifariş vermişəm. Dedim ki, sizə göstərim. Mənə deyirdilər ki, hansı qaş geli istifadə edirsən? Budur. Bəyənirəm, amma gözəl sabitləyir. Çox daş eləmir. Mən bu kley kimi sevmirəm də. Amma ki, yenə də elə bil ki, o deyil. Qaş biraz tökür. Amma hələ ki, idealını tapmamışam. Ona görə məcbur yenə sifariş vermişəm. Çünki Dejavu'dan almışdım Alivia'dan. Görmüsünüz, o elə bir kleydir. Burada bilsiz nəyə bəyənirəm? İndi sizə göstərəcəm şotkanı. Görürsünüz necə gözəl şotkası var. Dejavu'nun şotkası elə bir dıqqışdı, balacadır. O üçün belə bir qaş geli. Belə bir makiyaj sabitləyicisi. Özü fikir versəz, burada elə bir parıltılar da var. Yəni bunu istifadə eləməmişəm. İstifadə eləyim, deyəcəm necədir. Gəlin belə fıs eləyək. Yəni az da olsa görürsünüz. Yaxşıdır, amma ki biraz içində parıltılar var. Mən görürəm şəxsən. Ətri də çox gözəldir. Və axırıncı bu qaldı. Neysə, əlimlə aça bilmədim. Ancaq belə. Üç dənə liner aldım. Çünki daha ucuza gəlir. Bilmirəm, istifadə eləməmişəm. Bilmirəm. Firması belədir. İnanıram ki, normal görsənir. Ucu da belə. Fokus elə də. Fokus elədi.
Əlimdə maşallah həmişə kimi əsir. İnşallah normal bir şeyler alınacaq. Tak, indi mama gəlir dayım qızı ilə. Mən tez bazar xiyarları doğradım, pendiri, burada paştetdi, meyvələri yudum. Mama indi kalbasa falan alacaq, yumurta pomidor eləyib səhər yeməyimizi yeyəcəyik. Yəqin ki çəkərəm sizə, baxarıq. Tak, mama deməli kübarın bu sevdiyimiz kalbasalarından aldıq. Yarısından alırıq, çünki elə bil bütövi bu qədər kapçonlu olmur. Nənəmə sala, yəni mən bu salanı yemirəm. Bu nəzərinizdə olsun da, yoxsa mənə nələr yazırlar. Mən bunu yemirəm. Nənəm sevir. Nənəm də xristiyandır, bilirsiniz. Və bu sosiskalar İveriya. Və bizdə bu ay, avqust ayı çox məşğul bir ay oldu və məndən çox insanlar soruşur ki, kimin hərisidir, kimin nişanıdır, nəyə görə o haqda danışmırsan. Əzizlərim, hər şey vloqda olacaq, mini sürpriz olsun. Ona görə yəni demək istəmirəm. Videoda hamını göstərəcəm, hər şeyi görəcəksiniz. Sizdən heç nə gizlin saxlamıram. Yəni söz vermişdim, deməli edəcəm. Əzizlərim, sizə demişdim ki, hər üçün göstərəcəm. Belə bir konfet aparırıq. Görün nə gözəldir. Instagram səhifəsini mən aşağıda buraxacağam, adını kimə lazım olsa. Bunlara baxın. Görün nə gözəldir. Çox gözəl və incə xanım. Yəni maşallah da. Ürəyin necə istəyirsə kopya eləyir. Amma çox böyüdü, mən belə gözləmirdim. Bu əlimdir. Bəlkə 3 dənə əlim yerləşər. Yəni çox iridir əslində. Əzizlərim, mən həriyə hazır. Gedirik. Çox şadam. Belə gələcəm. Sevdiyim sumka ilə. Və burada dayım qızı gilə gəlmişik ki, nəhayət hamı yığışsın və biz gedək elçiliyə. Özümü çəkirəm, biraz fikrimi yayındırmağa çalışıram və burada söhbət eləyirdik, biraz qeybətləşirdik. Səsi də əlbəttə ki, neyləmişəm, bağlamışam ki, üstündən sizə səs yazım. Mən ümumiyyətlə həriyə həyatımda ikinci dəfə gedirəm. Birinci dəfə dayım qızının hərisi idi, o vaxtı getmişdim. İkinci dəfə də demirəm kimin yanına gedirəm, kimə görə gedirəm. Amma ki, doğrudan da mənim üçün hər ikisi həyəcanlı idi. Dəhşət, yəni çox narahat idim. Amma ki, sonradan elə bil biraz düzəldim. Fikrim biraz dağıldı. Maşında da biraz söhbət elədik. Biraz elə bil ürəyim rahatlamışdı. Deməli, biz 3 maşınla getmişdik. Biri rulda dayım arvadı idi. Bu maşında biz idik, mama idi və bizim dostumuz Samira xanım. Samira xanım baxırsınızsa bu vloga salam. İkinci maşında dayım qızı və dayım qızının əri idi, yoldaşı. Üçüncü maşında da dayım idi və dayım arvadının qardaşı idi, nənəm idi. Qərar verdi ki, belə gedək. Üstəlik də yadımdan çıxdı, dayım arvadının bacısı da getmişdi. Əlbəttə ki, hara buketsiz, ağ çiçəyimə girdi dayım arvadı. Gözəl bir dənə rozadan 51 roza buket götürdü. İndi sizin üçün çəkdim. Əslində mənim telefonumda yerim qutarmışdı. Mən normal video sizin üçün çəkə bilmədim. Və Almoddan belə bir gözəl tort sifariş vermişdilər. Həqiqətən çox ləzzətli idi. Bütün qayda qanuna görə bizə tortun yarısını verdilər və evdə dadına baxdıq. Yəni möhtəşəm idi. Almond yəni öz sözünü deyir. Burada da artıq geri qaydırıq. Əlbəttə ki, qızın evində çəkə bilmədim. Yəni düzgün olmazdı. Ailəyə təzə gəlmişik. Mən də otururam kamera ilə YouTube-a. Ailənin evini qoyuram. Yəni mənə görə bu düzgün bir şey deyil. Ona görə mən evdə heç nə çəkmirdim. Gəldim. Axırıncı kadrdır. Konfetləri də götürdük. Yiyəcəm bu günləri. Tort da bizə qoydular. Yam yam yam.